Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün haberleri təqdim edir. 3 gün dağıntı altında qalan gənc bu sözleri divara yazdı. 64 saat sonra ışığı gördü Antalya Büyükşehir Belediyesi Axtarış Xilas Etmə Qrupları tərəfindən Kahramanmaraşın Bahçeliyevli rayonundaki selin mənzilində axtarışda olan 24 yaşlı Doğan Akkök zəlzələdən 64 saat keçdikdən sonra sağ-salamat xilas edilib. Qaynar info bu barədə Hürriyyətə istinadla xəbər verir. Gəncin əlindən möhkəm tutan xilas edicilər Akkökün huşunu itirməməsi üçün onunla bir müddət söhbət edib. Uzun səylər nəticəsində xilas edicilər Doğana çata bilib. 3 gündən sonra ilk dəfə işığı gördüyünü bildirən Doğan dağıntılar altından çıxarılaraq təcili yardımla xəstəxanaya göndərilib. Onun dağıntı altında olarkən divara yazdığı söz diqqəti çəkib, ümidini itirmə.